Herkese salamlar, kanalıma hoş geldiniz. Bugün sizler için üzeri xırçıltılı, içerisi yumuşak simit resepti paylaşacağım. Xəmiri yoğuracağım qaba 1 stəkan yarım ılıq su əlavə edirəm. Daha sonra 1 çay qaşığı şəkər və 1 çay qaşığı instant maya əlavə edib qarışdırıram. Qram yumuşak kere yağı ve unu əlavə edirəm. Unu əlavə edərkən az-az əlavə etməkdə fayda var. Təxminən 3 stəkan yarım, 4 stəkan undan istifadə etdim. Bərk xəmir yoğururam ve 1 saat mayalandırıram. Üzeri üçün yarım armud stəkan bəkməz və yarım armud stəkan suyu qarışdırıb bir kənarda qoyuram. Üzərinə sərpmək üçün qovrulmuş küncütdən istifadə edirəm. Xəmirin havasını alıb hissələrə ayırıram. Əlimlə bu şəkildə forma verirəm. Bəkməzli suya batırıb soba listinə yığıram. Mən küncütü üzərinə sərtdim, amma siz istəsəz küncütün içərisinə də batıra bilərsiniz simitlərinizi. Listdə 20-25 dəqiqə mayalandırıram. Öncədən isitdiyim 230 dərəcəli sobada bişirirəm. Çox dadlı alınır, mütləq sınayın. Hazırlayacaq olanlara indidən nuş olsun. Videonu bəyənib kanalıma abunə olmağı unutmayın. Gələcək videolarda görüşənə dək, hələlik.